Real həyat bəzən ən qorxulu filmlərdən belə dəhşətlidir. Diri-diri bastırılanlar haqda real hekayələri eşidəndə insanın damarlarında qanı donur. Tarixdə belə hadisələr çox yaşanıb. Buna görə də artıq bir çox ölkələrdə və xalqlarda insan ölərkən cəsədi dərhal yox, yalnız bir neçə gündən sonra bastırmaq adəti qəbul olunub. Dünyanın müxtəlif yerlərində bir çox səbəblərdən diri ikən bastırılanlar olub. Bugünkü videomuzda diri-diri bastırılan bəzi insanlar haqqında olacaq. XIX əsrin sonlarında ABŞ-ın Kentucky ştatının Pikeville şəhər sakinləri qəribə xəstəliyə yoluxdular. Octavia Smith heç yerdə naməlum virusa yoluxanlardan idi. 1891-ci ilin yanvarında Octavia'nın kiçik oğlu dünyasını dəyişmişdi. Keçirdiyi mənəvi əzablar nəticəsində onun orqanizmi tamam zəifləmişdi. Bəzən günlərlə yataqdan qalxmırdı. Şəhərdə naməlum virus yayılanda isə ilk yoluxanlardan biri o oldu. Tezliklə xəstəlik elə şiddətləndi ki, may ayında Octavian komaya düşdü. Həkimlər onun öldüyünü təsdiq etdilər. Havalar çox isti keçdiyindən meyit iylənməsin deyə onu tələskənliklə yerli qəbristanlıqda dəfn etdilər. Maraqlıdır ki, şəhərdə eyni vaxtda bir neçə nəfər beləcə xəstələnib komaya düşmüşdü. Onlardan bəziləri dəfn edilənədək ayıldı. Onlar sanki yuxuya getmişdilər. Octavia'nın əri narahat olmağa başladı. Bəlkə heç arvadı da ölməmişdi. Dərhal bir neçə fəhlə götürüb məzarlığa getdi. Qəbri qazıb çıxardılar. Kişinin narahatlığı əsassız deyildi. Octavian qəbirdə ayılmışdı. Qadın bir neçə dırnağı qırılanadək tabutun içəri tərəfini cırmaq-cırmaq etmişdi. Üzündə dəhşət dolu ifadə vardı. Diri ikən bastırıldığını anlayanda var qüvvəsi ilə çığırmış, sonra ürəyi partlayıb ölmüşdü. Octavia'nı yenidən bastırdılar. Əri əzabla ölmüş həyat yoldaşının məzarı üstə böyük heykəl ucaltdı. Həmin heykəl və məzar indiyədək qalır. Naməlum xəstəliyin səbəbi isə sonradan bilindi. Sən demə virusu Afrika milçəyi olan Sese adlı həşərat yayırmış. Bu həşərat insanı dişləyəndə onda uzun müddətli yuxu xəstəliyi yaradır. 2014-cü ilin mayında ərəb əsilli Fransa vətəndaşı 25 yaşlı Mina El-Huyari internetdə tanış olduğu cavan oğlanla real həyatda görüşə hazırlaşırdı. Aylar öncə sosial şəbəkədə danışmışdılar. Sonra aralarında romantik hisslər yarandı. Mina qəti qərara gəldi. Sevgilisini görmək üçün Mərakeşə gedəcək. Görüş mayın 19-da Mərakeşin Feyso otelində baş tutdu. Mina həyatının kişisi ilə gözəl bir gecə keçirdi. Yeyib-içib əylənirdilər. Birdən Mina yerə yıxıldı. Nəbzi vurmurdu. Gənc oğlan qorxdu. Polisi və ya təcilli tibbi yardım xidmətini çağırmaq əvəzinə Minanı oteldən evinə apardı və həyətində yer qazıb qadını bastırdı. Bir neçə gün sonra Minanın ailəsi həyəcan təbii çaldı. Mərakeş polisi axtarılan gənci tez tapdı. Oğlana həqiqətləri dedilər. Sən demə, Mina ölməyibmiş. Diabet xəstəsi imiş. Belə xəstəliyi olanlar isə müvəqqəti komaya düşüb sonra ayılırlar. Gənc oğlan isə bunu bilmirdi. O, sevgilisini diri ikən bastırmışdı. Charles Boger və arvadı ABŞ-ın Pensilvaniya ştatındakı fermalardan birində rahat bir ömür sürürdülər. Cütlük bir-birini sevirdi. 1893-cü ildə qadın qəfil xəstələndi və keçindi. Həkimlər onun öldüyünü təsdiqlədilər. Bir neçə gün sonra uzaq ştatlardan başsağlığı vermək üçün qohumları gəldi. Onlardan biri Charles'a dedi ki, arvadı uşaq vaxtı tez-tez ürək getmədən əziyyət çəkirdi. Ola bilsin ki, o heç ölməyibmiş və qadını dəfn etməkdə tələskənliyə yol veriblər. Charles əvvəlcə bu sözlərə fikir vermədi. Arvadı tez-tez yuxusuna girirdi. Nəhayət o bir gün dostlarını toplayıb məzarlığa getdi. Qəbri açıb baxmalıydı, yoxsa rahatlıq tapmayacaqdı. Qazıb tabutu çıxaranda donub qaldılar. Miss Boger'in paltarı cırıq-cırıq idi. Əlləri və qolları qançır içində idi. Tabutun qapağını cırmaqlamışdı. Parmaqları heç yox idi.
Qorxudan, əlaqsızlıqdan barmaqlarını gəmirmişdi. ...2002-ci ilin payızında Krasnoyar sakininin ailəsində bədbəxt bir hadisə baş verdi. Qəflətən ailənin 13 yaşlı oğlu vəfat etdi. İdmanla məşğul olan sağlam bir insan yuxudaykən ölmüşdü. Meyit baxışdan keçirildi, lakin ölümün əsl səbəbi tapılmadı. Həkimlər anaya oğlunun qəfil ürək döyüntülərinin dayanması səbəbindən öldüyünü dedilər. Güman olunduğu kimi Mixaili 3 gündən sonra dəfn edirlər. Sabahı gün Mixail ağlayan vəziyyətdə anasının yuxusuna girir. Çarəsiz ana kilsəyə gedərək oğlunun adına şam yandırır. Lakin ağlayan oğlu düz bir həftə ərzində onun yuxusuna girir. Ana keşişlərdən birinə müraciət edir və oğlunun ola bilsin torpağa diri qoyulmasını eşidəndə heyrətə gəlir. Qəbri açılması üçün ana əlindən gələni edir. Tabutu açdıqda ana dəhşətə gəlir. Onun sevimli oğlu yan tərəfi üstə uzanmışdı. Uzandığı yastıq tikələrə parçalanmışdı. Meyitin əllərində çox saylı cırmaq və qançırlar vardı. Bütün bu olaylar onu sübut edir ki, oğlan tabutda özünə gəlib, amma havasızlıqdan ölüb. Həm də əzabla. Dirikən bastırılanlar arasında xilas ola bilənlər də var. Angelo Heysinin başına gələnlər buna sübutdur. 1937-ci ildə motosikletlə gəzintiyə çıxan 19 yaşlı gənc qəza törətdi. O, idarə etməni itirərək kərpiç divara çırpıldı. Oğlanı müayinə edən həkimlər çox düşünmədi. Gənci əməlli başlı yoxlamamış, onun öldüyünü elan etdilər. Angelo tez bazar dəfn edildi. Ancaq məsələnin qaranlıq tərəfi vardı. Sığorta şirkəti hadisə yerinə öz inspektorunu göndərdi. Axı bir müddət əvvəl Angelo'nun atası oğlunun həyatını 200.000 franka sığortalatdırmışdı. Bu az məbləğ deyildi. İnspektor 2 gündən sonra məzarı açıb gəncin ölüm səbəbini aydınlaşdırmaq üçün təkrar ekspertiza aparmaq istədi. Tabutu açanda gördülər ki, o hələ sağdır. Huşsuz olsa da bədəni isti idi, nəbzi çox yavaş vururdu. Başından zədə aldığı üçün heç tabutda da ayılmamışdı. Uzun müalicədən sonra Angelo sağaldı. Sonralar Angelo dirikən sağ qalanlar üçün tabut istehsal etməyə başladı. Tabut elə hazırlanmışdı ki, insan öləndən sonra aylarsa çətinlik çəkmədən məzardan çıxa bilərdi. Bu kəşf nəticəsində Angelo o dövrdə Fransada ən tanınmış şəxslərdən birinə çevrildi. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.